Aşağıda tutumlu marketlərə daxil olarkən COVID-19 pasportu tələb olunmur. Yalnız ticaret ve ictimai iaşə obyektlərinə daxil olarkən COVID-19 pasportu mütləqdir. Bunu Daxili İşlər Nazirliyinin, Mətbuat Xidmətinin kütləvi informasiya vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev Nazirlər Kabineti yanında operativ qərargahın avqustun 20-sində keçirilən brifingində çıxışı zamanı deyib. Onun sözlərinə görə, vətəndaş ölkə ərazisində sərbəst hərəkət etmək istəyirsə, mütləq vaksinasiyadan keçməlidir. Sentyabrın 1-dən 1-ci doza, oktyabrın 1-dən 2-ci doza ilə bağlı normalar onu göstərir ki, vətəndaş ölkədə sərbəst hərəkət etmək istəyirsə, vaksinasiyadan keçməlidir. Vaksin olunan vətəndaş məhdudiyyətlərlə qarşılaşmış. Bu həm vətəndaşın tibbi sağlamlığını, həm də vətəndaşı qanunu pozmaqdan qoruyur. Metroda indiki vəziyyətə görə vəziyyət sabitdir. Metroya giriş üçün vaksinasiya tələb olunmur, deyə Elşad Hacıyev bildirib. Elşad Hacıyev iri ticarət mərkəzlərinin qarşısında polislər dayanacaqmı sualına da aydınlıq gətirib. İri ticarət mərkəzlərində beynəlxalq təcrübə əsas götürüləcək. Bütün iri ticarət mərkəzlərinin qarşısına polis qoyulması nəzərdə tutulmur. Bu iş sahibkarlıq subyektinin rəhbərlərinə tapşırılacaq. Onlar öz müəyyən etdiyi yoxlayıcıları giriş-çıxışlarda qoymaqla həmin ünvanlara daxil olan şəxslərin COVID pasportunun olub-olmamasını yoxlayacaqlar. Əgər hər hansı qanun pozuntusu aşkar edilərsə, məsuliyyət həmin obyekt sahibinin üzərinə düşəcək. O əlavə edib ki, COVID-19 pasportu ilə bağlı cərimələr fiziki şəxslər üçün 200 manatdan 400 manata dək, vəzifəli şəxslər isə 4000 manatdan 5000 manata dək cərimə olunacaqlar. Əgər qanun pozuntusu aşkarlanarsa, obyekt sahibi barəsində inzibati tənbih tətbiq ediləcək, hüquqi şəxslər barəsində həbs qəti imkan tədbiri tətbiq olunacaq.